Qəbələ rayonunun yol nəqliyyat infrastrukturunun yaxşılaşdırılmasına dair 20 min nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini rayon mərkəzindən və digər yaşayış məntəqələrindən ayıran Bum, Tikanlı, Abrıq avtomobil yolunun 2-ci kilometrliyində yeni körpünün tikintisi və Bum qəsəbəsinə gedən 2 kilometrli avtomobil yolunun bərpası istiqamətində işlərə start verilib. Yeni körpü 12 aşırımlı olmaqla uzunluğu 310 metr, eni isə 9 metr olacaq. Layihə çərçivəsində vətəndaşların rahat və təhlükəsiz hərəkətinin təşkili üçün hər bir istiqamət üzrə piyada səkilərinin salınması nəzərdə tutulur. Yeni körpünün inşası, həmçinin Bum qəsəbəsindən körpüyə qədər olan yolun yenidən qurulması nəticəsində 20 min əhalinin əlavə yol qət etmədən birbaşa rayon mərkəzinə və qonşu kəndlərə rahat gediş-gəliş təmin olunacaq. Qeyd edək ki, ölkə başçısının sərəncamına əsasən 2019-cu ildə Qəbələ rayonunun 11 min əhalinin yaşadığı və 8 yaşayış məntəqəsini birləşdirən 18 kilometr uzunluğa malik Nic, Mıxlıqovaq, Yemişanlı, Uludaş, Tikanlı, Abırıq avtomobil yolu yenidən qurularaq istifadəyə verilib. Təqribən 30-35 kilometrli məsafənin qısaldılması məqsədi ilə söz gedən yolun rayon mərkəzindən Bum qəsəbəsinə qədər gələn avtomobil yoluna birləşdirilməsinə zərurət yaranmışdır. Qeyd edək ki, Bum çayı üzərində yeni körpünün tikintisi və Bum qəsəbəsinə gedən 2 kilometrli avtomobil yolunun bərpası üçün Azərbaycan Respublikası Prezidentinin Ehtiyat Fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 2 milyon manat ayrılıb.